xəbərləri qaçırtmamaq üçün kanalımıza abunə olun. Salam, hörmətli izləyicilər. Kanalımıza xoş gəlmisiniz. İndi isə iyulun 27-si 2026-cı il tarixi üçün Azərbaycanın müxtəlif bölgələrində gözlənilən hava şəraiti ilə bağlı ətraflı proqnozu təqdim edirik. Meteoroloqların məlumatına əsasən ölkə ərazisinin əksər hissəsində hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Gün ərzində güləşli hava üstünlüyü təşkil edəcək, lakin bəzi dağlıq və dağətəyi rayonlarda günün ikinci yarısında qısa müddətli buludlanma və lokal xarakterli zəif yağış ehtimalı istisna edilir. Abşeron yarımadasında və Bakı şəhərində hava əsasən açıq və günəşli olacaq. Şimal-qərb küləyinin arabir güclənməsi gözlənilir. Gün ərzində isti hava şəraiti davam edəcək və açıq havada olan vətəndaşları günəş şüalarından qorunmaları tövsiyə olunur. Aran rayonlarında, o cümlədən Bərdə, Yevlax, Mingəçevir, Ağacabədi, Tərtər, Beyləqan, Satlı, Sabirabad, İmişli, Biləsuvar, Kürdəmir və ətraf ərazilərdə hava əsasən günəşli olacaq. Yağıntı gözlənilmir. Yağıntı gözlənilmir. Günorta saatlarında temperaturun yüksəlməsi səbəbindən açıq sahələrdə çalışan insanların bol mayi qəbul etməsi və uzun müddət birbaşa günəş altında qalmaması məsləhət görülür. Qərb bölgəsində Gəncə, Naftalan, Şəmkir, Tovuz, Qazax, Gədəbəy və Daşkəsən istiqamətlərində hava əsasən sabit keçəcək. Dağlıq ərazilərdə günün sonuna yaxın buludluluğun artacağı, bəzi yerlərdə qısa müddətli yağış ehtimalının olduğu bildirilir. Şimal bölgəsində Quba, Xaçmaz, Siyəzən və Şabran rayonlarında hava əsasən günəşli olacaq. Dağlıq ərazilərdə səhər və axşam saatlarında duman müşahidə oluna bilər. Çəkiza-Qatala iqtisadi rayonunda da hava əsasən yağmursuz keçəcək. Günün ikinci yarısında yüksək dağlıq ərazilərdə qısa müddətli yağış və zəif şimşək ehtimalı mümkündür. Lənkəran-Astara bölgəsində dəyişkən buludlu hava gözlənilir. Sahil boyu ərazilərdə hava mülayim keçəcək, rütubətin nisbətən yüksək olması hiss olunan temperaturu bir qədər artıra bilər. Dağlıq Qarabağa və Şərqi Zəngəzur iqtisadi rayonlarında hava əsasən sabit olacaq. Kəlbəcər, Laçın və digər yüksək dağlıq ərazilərdə günortadan sonra buludluluğun artacağı, bəzi yerlərdə qısa müddətli yağış ehtimalının olduğu bildirilir. Naxçıvan Muxtar Respublikasında hava əsasən açıq və yağmursuz keçəcək. Gün ərzində isti hava şəraiti davam edəcək, bəzi ərazilərdə zəif külək müşahidə olunacaq. Ümumilikdə iyulun 27-də Azərbaycanın böyük hissəsində yay fəslinə xas isti və sabit hava şəraiti üstünlüyü təşkil edəcək. Dağlıq rayonlarda lokal və qısa müddətli yağıntılar istisna olmaqla əksər bölgələrdə əlverişli hava gözlənilir. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Ən son hava proqnozları və digər gündəm xəbərləri üçün kanalımıza abunə olmağı, videonu bəyənməyi və bildirişləri aktiv etməyi unutmayın. Ta olun, növbəti videolarda görüşənədək.